son dövrlər bir zəhət artdı o hələ yenə gələcək Azərbaycanın quzeyini qarıştırmaq istədi biz onun millət ələrə qarşısını aldıq yəni ocak nicətin şa e, tam baş qaldırması İran burada bir oyun qurup e, Azərbaycan quzeyinin də e, qarma qarışıqlı yaradıb öz istixlalindəki problemlərin ə e, gündəlik e, müzakirəsinə ocaqlaşmaq istəyirdi. Bu baş tutmadı. Yəni bu artıq İran geticə ayrı-ayrı variantlar düşünürdə. Də indi də Xuzistanda Ələhvəz bölgəsi bilirsən, əhəllər yaşayır, yanlarında da lorlar yaşayır. Ələhvəz əhalisinin bu dövrdə çoxsu da silahlanıb. Əllərində avtomat Kalaşnikov. Hər halda düşünürəm ki, ə, Tehran rejiminin razılığınınla o silahları Dağlarda olan PKK-ya Moskva-nın əlindən verdiflər. PKK-ya deyirlər ki, oralar silahlandırın. Necə? Əl Əfazlar, Ərəblərin şeyxlərinin böyüklərindən əl ilə pullarını alıblar. Pull silah satıblar belə deyə. Amma silahlandırmaq Tehran rejiminin marağında olub. Əl Əfazda bu gün susqudluğu var. Hətta deyir, ə, insanlar susqudluqdan elə duruma gəliblər ki, Ə, şəh, başqa Tehran'dan başqa şəhərlərdən də, qonşu yaşayış məntəqələrindən içməli su gətirirlər. İçməli su. Onu yolda səpa qarşısında alır, suları yerə tökür, əhaliyə aparmasına imkan vermir. Belə bir durumda İran nə istəyir? Maraqlıdır. Və eyni zamanda bu gün açıqlama verib Ruhani ə, hələ postundan getməyib də bilirsiniz. B o gəl, İbrahim rəis elçisi bu hələ yerindədir. Ruhani açıqlama verib deyir ki, İrandaki susuzluğun əsas səbəbçilərindən biri Türkiyədir. Dəcərlə Fərat çayını düzgün istifadə etməyib, bizə su vermədiyinə görə hərisiz əhali qalır. Əhalini Türkiyəyə qarşı qaldırır. Deyir ki, yəni burada susuzluğun səbəbi Türkiyədir. Əhalinə ha, insanları Türkiyəyə qarşı qaldırıb mərkəzi Tehranın vəşiyliyindən istilə fikirləri yayındırarlar. Cəbhə başiyə yönəldirlər. Burada bir Ocaq necə hərəkət yaradılar. İndi su hərəkətini Dəcilə Fərrad çayının üstünə atırlar, Türkiyənin boyuna qoyurlar. Digər tərəfdən də bilirsiniz, bu Əfqanistandan ciddi köç başlayıb. Türkiyəyə axın başlayıb. Pakistana çox gedib, daha çox 300.000-ə yaxın artıq köç baş verib Əfqanistandan. Onları da gətirirlər gözəl göçək türk əsəri adına ki, burdan Türkiyəyə gir. Və e, məqsəd nədir? Yəni başa düşüləndir ki, Türkiyə qorxu altınının bunların başı Afğanistandan olan qaşğınlar İranın iradəsindən kənardadır. Qarsınalı ala bilmir. Yəni al, nə mənada? Cədi var orada qoşunlarını qoyub qoşunların, qoşunların, onlarla üz-üzə gəlib toquşmalıdır. Amma bilir ki Afğanistandan gələn qaçğın kefindən gəlmir ki, acızlıqdan, susuzluqdan, ölümdən qaçır və gəlir. Bura həm də kişilərdir, qadınlar, uşaqlar. Hər qəy qoyub qaçırlar də, özlərini xilas etmək üçün gəlirlər. Bu İran da çörək tapmayacaqsa, o İranın nə edir ki, seçsin? İran da bilir burada qalmayacaq. Və rahatça türk təşviq eləyirlər. Bir var ki, Pakistanda deyək, Əfqanıstanda deyə mən dağalardan Pakistana qaçım, oradan Çinə qaçım məsələn üçün yol ağırlığını hesablayır. Bir də deyir ki, Əfqanıstan İran sərhədinə bularım kamyonları, maşınları, avtobusları doldurub aparacalar Türkiyəni, sərhədinə, oradan da Avropa. Bu daha cazibkədir. İran da bu cün o işlə məşğuldur. Çünki Türkiyəni burada da sıxışdırsın qaçğın köçünü eee Türkiyənin başına bələd eləsin bu məsələdə də və ortada onlar qəşə iş aparırlar. Yəni yəqin ki qəşə də pul qazanırlar. Ay 5 manat ver, 10 dollar adam başına məssisi daşıyım. Belə də artıq əlində ciddi bir biznesə qurup özü. Yəqin bu demə ilə gəlir o standartlar. Bu Tehran'da oturanlar da bu işin başındadılar. Belə bir durumda onlar qaçğın axının təbili yaradacağı problemi də Türkiyəyə yönəldirdilər. Hədəfdən yayınmaq istəyirlər. Digər tərəfdən Türkiyəni həm də bir dəfəlik Qarabağ məsələsindən də uzaqlaşdırmanı qar çalışdı. Təbii ki, Türkiyənin başı başını özü problemlərə qarşından sonra Qarabağ problemi unutdular. Əfqanistan məsələləri dökülüb Türklərin problemləri unutdular. Suriyanı unutdular, Quzey İraqı unutdular. Birə baxarıq ki Türkiyənin bütün çevrəsini PKK silahlı qüvvətlərindən çəmbəri alıblar. Niyə? Artıq onun ona başlayıb. Dünən mən aldığım bilciyə görə Qərbi Azərbaycan ostanı var. Bilirsiniz də, ostan dediklərim vilayətdir. Vilayətlərdir, bəli. Orda Mahabat dedikləri soyuq bulaq var, türk şəhəridir. Oranı küçdəşdiriblər. Bu gün parlamentə məsələ qaldırıblar ki, Qərbi Azərbaycan iki yerə bölsünlər. Birinin adı olsun Urmı mərkəzli Qərbi Azərbaycan, o birisi Mahabat, yəni Soyuqbula mərkəzli Kürdistan. Niyə? Türkiyənin sərhədini artıq yeni bir necə ki, Qarabağ, Zəngəzurda Erməni zolağı yaradıb, Türk dünyasını bölürdülər. Burda da Azərbaycanla Türkiyə arasında olan zolaqda bir dənə təzə bir Erməni pistana bənzər bir Kürdüstən zolağı yaratmaq, necə ki, Quzey İraqda, necə ki, Quzey Suriyada yaradıb Türkiyəni çəmbər alırdılar, bunun davamını gətirirlər. Təbii ki, bu məsələdə nə İslam qaydaları nəml olunur, nə Fars millətinin maraqları burada qorunur. Burada maraqlıdır, nə qorunur. Quzey İraqın, eee, kütlərdən çəmbər alınmasının arxasında kim durur? Suriyanın arxasında kim durur? Təbii ki, türk düşmənləri, Fransa-Moskva cütlüyü və kürəçəlçi qüvvələr, doğrudurmu? Bu gün İranın içində bular öz dövlətlərinin dağılmağına belə razılaşırlar ki, Türkiyə türk millətinə zərbə vursunlar. Bu gün Türkiyənin içini də oradan qarışdırmaq istəyirlər və eyni zamanda Azərbaycan bölgələrini də ikiyə böləndə bu gün orada Qoşaçay deyilən bir şəhərimiz var qoşaçayə belə kişiyə bölürlər ki türklərə say qərb azərbaycanı azad etsin kürdüstən ərazisinə düşən türkləri də e, onların təbrincən dediyim ha təbrincə kürdlərə silah versinlər və onları qovdursunlar indi baxın iran farşovinin rejimi dövlətdirsə vətəndaşlarının bir qismini silahlandırır o birisi millət e, vətəndaşına qarşı qoyarmı Əlafaçı tərəfləri silahlandırır, florlara da silah verib ki, bir-birlərini qırsınlar. Bu Erməni Türk Azərbaycan məsələsinə oxşuyur. Digər tərəfdən də əfqanları sanki Türkiyənin qovul. İndi Kürdəstan, Kürdəstan dedikləri Türk yurdunu Türk torlağına çevirib, silahlandırıb Türklərə qarşı qoyurlar. Mən sual verirəm. Cənablar, Xameyə Türk deyirsiniz. Budumdur Xameyin Türk olması. Siz niyə millətalladırsınız? İranda Türk başlı hanlığı yoxdur. İranda fars şovinizminin çətası olan bir struktur var. İslam dili də onun əsarətindədir. İnsanlar da əsarətindədir, millətlər də onun əsarətindədir ki, o adam Parisdən idarə olunur. Təsadüf deyil. Macron yeşəyə çıxı danışır. Macronun bu bölgədə nəyi var? Nə əskəri var, nə adamı var? Məs Bu çetələr onun olduğunu bilir. Bilir ki, PKDA çetəsi onundur. Bilir ki, faşşovini çetəsi onundur. Bilir ki, rus şovini çetəsi onundur. Ona görə Macron özünü yəchəyə çaparır. Mən Azərbaycana gələndə belə deyəcəm. Fransa səfiri bəyanat verir ki, Azərbaycan status tanımalıdır. Buların yəchə başlığına bax. Buları Bakı şəhərində bu səfərləri saxlayanlar da günah, bizdə də günah. Biz özümüzü dərk etməliyik. Biz nədən danışırıq? Biz burada dostlarımızla, sevgili millətimizlə niyə danışırıq? Danışırıq ki, sən bilginə nə baş verir bölgədə. Ona görə danışırıq. Yəni danışan Türkiyə, Azərbaycan, Pakistan arasında Bakı bəyanatmasının imzalanmasından sonra da bu aktivlik daha çox intensivləşdi. Bizim birliyi pozmaq cəhdidir. Türkiyədə, Azərbaycanda, Pakistan da bilir ki, bölgədə nə